Dünyaya rəssamın baxışı ilə nəzər yetirsək görərik ki, onlar həyatı əlvan rənglərlə boyanan fərqli və sehirli aləm kimi görürlər. Bəzən rəssama içindəki hissləri, duyğuları kətan üzərinə köçürmək üçün sadə qələm belə kifayət edir. Əsas olan isə obrazı dolğun və qüsursuz şəkildə təsvir etməkdir. Portret çəkmək peyzaj və naturmördə nisbətən daha çətindir. Çünki ən xırda detalları belə incəliklə işləmək lazımdır ki, hər şey yerində və məzmunu görünsün. Ən çətini isə portretləri boyadan istifadə etmədən yaratmaqdır. Çünki kiçik bir səhv belə nəticəyə öz təsirini göstərir. Müsahibimiz Körül Həbilova artıq 5 ildir ki, bir-birindən gözəl portretlər yaradır. Onun sözlərinə görə işin ən çətin tərəfi üz cizgilərini əks etdirməkdir. Bu, rəssamdan diqqətli olmağı tələb edir. Portretə başlamamışdan əvvəl eskizi hazırlanır, daha sonra isə xırdalıqlara keçilir. Portret hardasa 3 günə başa gəlir. Ən uzun işim 1 ay müddətində çəkib. Səbəbi isə xırdalıqların çox olduğuna görə. Göz, qar, elə cizgilər var ki, onlar vaxt aparır. Araşdırmalar göstərir ki, rəsm çəkmək gözəl məşğuliyyət olmaqla yanaşı, həm də insana mənəvi rahatlıq bəxş edir. Onu stres və gərginlikdən uzaqlaşdırır. Ümumiyyətcə, insanın xoş edilməsi çox gözəl bir şeydir. Bu, insanın iradəsinin güclənməsində kömək olur. Hobbilər arasında rəsm çəkməyi qeyd etmək istərdim, hansı ki nevroloji cəhətdən çox müsbət təsirləri var. Göz-əl koordinasiyasını tənzimləyir. Eyni zamanda həyəcanı, narahatçılığı aradan qaldırır. Yorğun beynimizin dincəlməyində bizə kömək edir. Ərsəyə gələn hər bir rəsim sənətkarın ülvi hisslərinin, mənəvi dünyasının təzahürüdür. Bu iş geniş təxəyyüllə yanaşı həm də estetik zövq, dəqiqlik və səbr tələb edir. Günel Məmmədyarlı, Ruslan Əsədov, Faris Səlimov, Telesəhər.